Devam edeceğiz tamaşaçılar. Bildiğiniz kimi her yıl ülkemizdə fevralın ikisi Azərbaycan gənclərinin günü kimi qeyd olunur. Və elə Gənclər və İdman Nazirliyi də bu baxımdan her yıl bu ərəfədə Gənclər Həftəsi elan edir. Gənclər Həftəsi çərçivəsində hansı tədbirlər baş tutacaq, hansı əlamətlər, hadisələr qeyd olunacaq? Bax, elə bununla bağlı qonağımızla həm söhbət olacaq. Qonağımızı təqdim etmək istəyirəm. Gənclər və İdman Nazirliyinin Gənclərlə İş Şöbəsinin müdiri Fuad Babayev bizim qonağımızdır. Sabahınız xeyir, xoş gəlmişsiniz. Sabahınız xeyir, çox sağ olun. Xoş gəlmiş Fuad bəy. Gəlin nəzər yetirək, ümumilikdə bu həftədə nələr olacaq? Demək olar, mütəmadi maraqlı keçirilən bu tədbirlərdən biridir. Və xüsusən də bu sözü gedən Gənclər günü öncəsi bu həftə baş tutacaq. Nələri etibar edir özündə? İlk öncə dəvət üçün təşəkkür edirəm. Bir daha sabahın xeyir olsun. Fürsətdən istifadə edib, qarşıdan gələn 2 fevral Gənclər günü münasibəti ilə bütün gəncləri təbrik etmək istərdim. Ləqin ki, bizi də təbrik edirsən. Təbii ki, əsas odur. Özünü gənc hiss edən hər kəsi. Bəli, əsas odur, ruhun gənc olsun. Ona görə bütün gənc ruhlu insanların bayramını belə demək olar. Bəli, siz düzgün qeyd elədiniz. Artıq 2-ci ildir ki, 2 fevral ərəfəsində biz Gənclər Həftəsi elan edirik və bu həftə çərçivəsində müxtəlif fəaliyyətlər gənclər üçün təqdim olunur. Əsas da təbii ki, bu günü özünün cəmiyyətdə daha çox populyarlaşması, gənclər tərəfindən daha çox tanınması və gənclər üçün xidmətlərin bir daha təqdimatıdır. Qeyd edim ki, artıq bu gündən start verilir və bu gündən start verilir ilk tədbir gənclər səhnəsidir. Bakının bir neçə ticarət mərkəzlərində gənclərin səhnəsi olacaq. Burada yaradıcı və istedadlı gənclər öz bacarıqlarını göstərəcəklər. Həm də biz o gəncləri cəmiyyətə tanıtmaq istəyirik. Çünki onlar yeni-yeni öz yaradıcılıq sahəsində addımlayırlar. Könüllüdür bu gənclər? Könüllü deyirlər. Bunlar, bəli, ümumiyyətlə könüllüdürlər. Könüllü olaraq buna gəlirlər. Bir çağırış etmişik. Yəni, kim öz musiqi ilə, ardısa bədii qirayətlə və digər yaradıcılıq istiqamətində hansısa potensialı varsa, onu cəmiyyətə təqdim etmək istəyirsə və bununla onu cəmiyyətə tanınmaq istəyirsə, onlar üçün bir səhnədir. Bir həftə ərzində gəlib özünü də tapa bilər və hər günün öz anonsu olacaq. Artıq bugündən hər gün axşam saat 6-dan 8-ə kimi insanların daha çox ticarət mərkəzlərində sıx toplaşdığı məkanlarda olacaq. Bu gənclərin cəmiyyətə tanıdılmasıdır. Onlar üçün həyata ilk belə deyək, addımlamaq da onlara dəstək olmaqdır. Hansı ki, bu gənclər siyasətindən də əsasıdır. Və sonra bizim inklüziv bir gənclər festivalımız var. Sağlamlıq imkanları məhdud olan insanlar və gənclərimiz var ki, həm onların əl işləri, həm onların yaradıcılığı, o cümlədən onların potensialını cəmiyyətə göstərmək, onların gördüyü işləri cəmiyyətə göstərmək, onların inkişafına dəstək olmaq ki, çünki onlar cəmiyyətin çox vacib bir hissəsidir. Həm də Cənab Prezidentin təbirincə desək, bizim cəmiyyətimiz inklüziv cəmiyyətdir. Yəni, bu cür gənclərlə, bu cür insanlarla digər sağlamlıq yerində olan insanlar arasında heç bir fərq olmamalıdır. Bəttik. Sonra bəlkə də elə sizin üçün də maraqlı ola biləcək, jurnalistlərin və blogerlərin ilk dəfə olaraq forumunu edəcək. Bir araya toplamaq istəyirik, onlara baxmaq istəyirik, görmək istəyirik, şəbəkələşməsini təmin etmək istəyirik, əməkdaşlığı necə qurula bilər, gənclər sahəsində həm yazan jurnalistlər və yaxud da yazmaq istəyən jurnalistlər, o cümlədən blogerlər, çünki günümüzün maraqlı trendlərindən və çox vacib trendlərindən biri də sosial media segmentidir və burada da gənclər çox fəal təmsil olunurlar, həm baxış nöqtəyi nəzərindən, həm də özlərini realizə nöqtəyi nəzərindən. Və düşünürük ki, bu kontenti də düzgün işləsək, bu istiqamətdə də düzgün işləsək, biz gənclər üçün bütün xidmətləri daha da əlçatan edə bilərik. Sonra bizim gənclər təşkilatlarının bir forumu olacaq. Burada gənclər təşkilatları son bir ildə nəyə nail oldu, hansı işlər gördü, bundan sonra hansı addımlar atılmalıdır, gəncliyin həyatında onlar daha hansı rol oynamalıdırlar və onların bir sözlə fəaliyyətinə həm bir nəzər yetirmək, həm də bir gələcəyə bir baxışı formalaşdırmaqdır. Çox şaxəlidir bu həftənin. Bəli, genişdir. Bu tək Bakıda və Nazirlik tərəfindən keçiriləndir, amma biz ümumiyyətə görsək, bütün ölkə üzrədir bu və bütün ölkə üzrə rayon və şəhərlərdə həm bizim yerli qurumlar tərəfindən, həm gənclər evləri tərəfindən bu fəaliyyətlər təmin ediləcəkdir. Gənclər həftəsi bölgələrimizdə də keçirilir, yoxsa yalnız? Bəli, artıq elan verilib bütün gənclər evləri vasitəsindən biz
elanlar vermişik ve artık program var, kim hansı faaliyete istiyor, koşula bilər, gələ bilər. Ve ola bilər ki, hal-hazırda tətil dövrüdür, Bakıda təhsil alanlar ola bilər öz evinə qayıtsınlar bir həftəlik, iki həftəlik. Onlar üçün yaxşı fürsətdir. Gedib o fəaliyyətlərdə qoşula bilərlər, iştirak edə bilərlər. Nə dərəcədə effektivdir bax bu Fuad bəy? Birinci dəfə keçirəndə yəqin ki, onun bəyənən bir nəticələrini görə bildiniz. Birinci dəfə çox maraqlı bir dövrə düşdü ki, daha çox pandemiyanın son dövrünə düşürdü. Bir sıra fəaliyyətlər onlayn formatda keçirildi. Biz bugünün effektivliyini yalnız onda ölçürük ki, təxminən 600-dən artıq fəaliyyət oldu ölkə üzrə və 10.000-dən artıq gənc əhatə olundu və bu gənclərin müxtəlif sahələrdə idi. Təxminən 17-18 kateqoriya gənclər bu fəaliyyətlərdə iştirak etdilər və biz təbii ki, onun effektivliyini növbəti illərdə daha çox görəcək. Çünki gənclər iş elə bir şeydir ki, elə bir sahədir ki, o dərhal öz effektini verməyə bilər, amma onun inkişafına, onun fərdi inkişafına çox böyük bir dəstək olmuş olur. Çünki gənclər siyasəti ümumiyyətlə belə deyək, bəlkə də cəmiyyətin bu formada ifadə etsə alt yapı hissəsidir. Yəni çünki bəli, gənclər cəmiyyətə hazırlanır, o yuxarı siniflərdə, tələbəsi dövründə və o sonra cəmiyyətə atılır. O cəmiyyətə atılanda nə etməlidir, hara getməlidir, hansı işlə məşğul olmalıdır? Bunun məşğulluğu var, bunun kariyer inkişafı var, bunun özünü hansı bir sahədə tapması var. Bunun hərbi xidməti var və s. və s. Buraya da bugün biz əgər Azərbaycan gənciyinin ümumi portretini belə bir cızsaq və mən yalnız bir söz deyə bilərəm ki, Cənab Prezidentin müharibədən dərhal sonra dediyi bir fikir var ki, 17 il dövründə, 17 il ərzində onun rəhbərliyi dövründə böyümüş gənclik işğaldan torpaqlarımızı azad etdi. Və məncə bu artıq gəncliyə verilmiş çox böyük bir qiymətdir, çox böyük bir önəmdir. Çünki gəncliyin vətənpərvər ruhunda tərbiyəsi, milli mənəvi dəyərlərə bağlılığı gənclər siyasətinin ən üst bir pilləsidir. Həmçinin məğlubiyyətinin doğrundan qurtulması da var. Bəli, bəli, bəli. Təşəkkürlər, çox sağ olun. Təşəkkür edirik, Fuad Bey. Mən təşəkkür edirəm, çox sağ olun. Əziz dostlar, Azərbaycanda bax bugündən etibarən başlayacaq Gənclər Həftəsi barədə qonağımızla danışdıq. Gənclər və İdman Nazirliyinin Gənclərlə İş Şöbəsinin müdiri Fuad Babayevlə həmsöhbət olduq.